Bəhmən Vətənoğluna yazdım ki, Bəhmən Vətənoğlu eldən aralı, düşüb qəm gölündə üzür əmindi. Qovruluram, qəlbim olub yaralı, belə haqsızlığa dözür əmindi. Yadında mı sizdə qonaq qalmışam? Çox şeirini mən yadına salmışam. Kəlbəcərsiz, ilobasız qalmışam. Göz yaşı yanara düzür əmindi. Qardaş, burada yoxdur meşə, bülbül, nə əlik, nə dağ var, nə zirvə, nə də çiçəklik. Yer göy qovuşaydı kaş bir dəfəlik, belə haqsızlığa dözür əmindi. Əlandaram, ömrü günü atmışam, elə bilmə dincəlmişəm, yatmışam. Gül çiçəklə birgə boya çatmışam, asfaltın üstündə gəzirəm. Sağ ol, sağ ol. Rəhmətli yazır ki, ay əlandar, eldən ayrı deyilsən. Vətəndən ayırsan, hələ döz görək. Mənim də xəbərim yoxdur, nə qədər bu devran gedəcək belə. Döz görək. Yaralanmış şirdi yaralı kişi. Yuqarlı dağlardan aralı kişi. Sən mərdsən, özü də haralı kişi. Vurma göz yaşından şələ döz görək. Burada yoxdur bülbül, meşə, nə əlik, nə dağ var, nə zirvə, nə də çiçəklik. Yer də yerindəri, göy də hələri, tarix bizə qurur tələ düz görək. Bəhmən gedirsənlə yol kəlbəcərsiz, saral kəlbəcərsiz, sol kəlbəcərsiz. Nə eləyək? Bir az da ol kəlbəcərsiz, biz özümlü xalqıq, lələ, düz görək. Allah Bəhmənə rəhmət edək. Amin. Sağ olun, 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 sağ olun. Bu iman kişiylə bizim iki tərəfdən qohumluğumuz var. Bəli. Həm öyr xaloğluyuq, həm həm oğluyuq. Belə imanın sağlığına, onun qardaşı mütəllimin sağlığına, kiçiyin adı nədir? Mehman. Mehmanın sağlığına. Adamdan beni qoy düşdülərə, qoy düşdülərə. İmanın, mütəllimin, mehmanın sağlığına, onların balalarının sağlığına, nəvələrinin sağlığına. Nəvən də var, eləmi? Bəli, bəli. Mənə baba deyən zaman can deyirəm dönə dönə. Övladım da kaş olaydı, nəvəm qədər şirin mənə. Sevincimi çox istəyir, o düşməndir kədərimə. Şirinliyi şəkər qatır axşamıma, səhərimə. Babalarım, nənələrin nəvələrdir təsəllisi. Bu evlərdən gəlsin Allah, körpə səsi, nəvə səsi. Amin, amin. Sağ əlin başım olsun qardaş, mən də tezliklər nəvə görüm. Sağ ol qanalım, sağ ol, var olun, hamınızın sağlığına. Nə gözəldir bu təbiyyət.